Hövsanda narkotik vasitələrin qrup alındı, qəbul edildiyi ev aşkar edilib. Suraxanı rayon polis idarəsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirdikləri tədbir nəticəsində Hövsan qəsəbəsində narkotik vasitələrin qrup alındı, qəbul edildiyi məkan aşkar edilib. Tədbir zamanı narkotiklərin istifadəsinə şərait yaradan ev sahibi Malik Tadaşov, həmin ünvanda narkotik vasitələr qəbul edən Turan İbrahimov, Anar Əliyasov və daha iki qadın saxlanılıb. Evə baxış zamanı müxtəlif növ narkotik maddə və onların prekursorları aşkar olunaraq götürülür. Faktla bağlı araşdırmalar davam etdirilir.